Olsun xəbərsizin bu günə 5-ci günü cümə gününə olan buraxılışı görüşünüzə gəldik. Ekranlara yaxın əyləşin. Təbii ki gün ərzində baş verən kriminal olaylara nəzər salacağıq. Sizi narahat edən, çəkib göndərdiyiniz problemlərə nəzər salacağıq. Amma gəlin elə xəbərsizin elə başlar başlamaz kriminal hadisələrinə baxaq. Bu gün nələr baş verib? Yasamal rayon polis idarəsi narkotiklərlə mübarizə bölməsi, həmçinin ərazi şöbə və bölmələr tərəfindən oktyabr-noyabr ayları ərzində keçirilən əməliyyatlar nəticəsində narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan ümumilikdə 61 nəfər saxlanılıb. Qanunsuz dövriyyədən külli miqdarda narkotik vasitə və psixotrop maddə çıxarılıb. Aşkar edilən faktlarla bağlı Yasamal rayon polis idarəsinin istintak şöbəsində araşdırmalar davam etdirilir. Bu şəxslərin daxil olduqları narko şəbəkənin digər üzvlərinin saxlanılması istiqamətində əməliyyat tədbirləri davam etdirilir. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin tapşırığına əsasən Daxili İşlər Naziri General-Polkovnik Vilayət Eyvazov noyabrın 24-də Sumqayıt Şəhər Polis İdarəsində növbəti vətəndaşları qəbul edib. Daxili İşlər Naziri əvvəlcə şəhərin mərkəzindəki ümumilli lider Heydər Əliyevin abidəsini ziyarət edərək, xatirəsini böyük hörmət və ehtiramla yad edib, önünə gül dəstələri qoyub. Sonra Şəhər Polis İdarəsinin inzibati binasında Sumqayıt, Abşeron, Qobustan, Qubadlı, Zəngilan şəhər və rayonlarından, eyni zamanda həmin bölgədə məskunlaşmış qaçqın və məcburi köçkünlərdən qəbula gələn 208 nəfər vətəndaşı dinləyən nazir, onların problemlərinin həlli üçün nazirliyin adiyyəti baş idarə və idarə rəhbərlərinə tapşırıq verib. Polis orqanlarında işləmək arzusunda olan gənclərdən qəbulun şərtlərinə uyğun gələn 262 nəfər seçim turunun növbəti mərhələsinə buraxılıb ki, onların da 47-si vətən müharibəsi iştirakçısı olub. Qeyd edək ki, vətən müharibəsi başa çatdıqdan sonra xidmətə qəbulla bağlı qüvvədə olan tələblərə uyğun gələn 1000 nəfərə yaxın müharibə iştirakçısı və şəhid ailələrinin üzvləri daxili işlər orqanlarında işlə təmin olunublar. Bax belə, hər bir cinayətin bir cəzası var, buna xəbərsizdə də şahid olursunuz. Qaydalara əməl edək ki, sonradan xəbərsizin dırnaqarası qəhrəmanına çevrilməyək. Amma xəbərsizin hər gün dediyim kimi əsas qəhrəmanlarından birinə çevrilə bilərsiniz. Qeyri-adi istedadı olanlar, qeyri-adi bacarığı olanlar, bundan başqa narahat olduğunuz problemləri çəkib 050-753-87-89 nömrəsində göndərə bilərsiniz. Baxaq, vətəndaşlarımız nələri göndərib. Hər vaxtınız xeyir olsun. Mən Cəfər Füzuli İsmail oğlu, İmişli rayonu Sultanadlı kənd sakiniyəm. Kəndimiz haqqında ilk öncə məlumat verim ki, kəndimiz rayon mərkəzindən 6-7 kilometr aralığında yerləşir. Gördüyünüz kimi kəndimiz magistral yolun üzərində yerləşir. Kənddə hal-hazırda 3 ədəd market mövcuddur, lakin fəaliyyət göstərmir. Kəndin təxminən 1000 nəfər əhalisi var. Bizə qonşu olan Ölcələr kəndi də bu ərazidə yerləşir. Həmin kənddə də market yoxdur, təəssüf ki. Yəni, kənd sakinləri alış-veriş eləmək üçün məcburi olaraq rayon mərkəzinə getməli olurlar. Bu da əlavə xərc, əlavə vəsait deməkdir. Amil müəllim, sizdən xahişim odur ki, bizim bir problemin həll olmasında bizə köməklik göstərəsiniz. Biz dəfələrlə lazımi marketlər şəbəkəsinə müraciət eləmişik, lakin heç bir nəticə hasil olmamışdır. Xahiş edirik, bu işdə bizə kömək edəsiniz. Diqqətiniz üçün təşəkkür edirəm. Salam, axşam xeyir, amir qardaş, necəsiz? Bu su durbas partlayıb, deməli su idarəsinə bir aydan çoxdur müraciət edirik ki, gəlib qundurasınlar, gəlib düzətmirlər. Qaynar xəttə də müraciət eləmişik. Bu su durbası partlayan ərazi Sabunçu rayonu İlşəm Mehdiyev küçəsidir. Üzü Rus qəbirsanlığına gedən yolda. Yolun ortasında su axır, aşağı məhlədə həyətlərin, evlərin bünövrəsinə dolur. Bu barədə də heç bir qurumdan da bizə heç bir məlumat verilmir. Xahiş edirəm, sizdən bu işlə ciddi məşğul olasınız. Amin müəllim, gör rayonu Quşqara kəndi.
Bu artizana bakan yoktu ay kadın ama. Getirip bak bir yerde tökürler bura. Gel bir maraqlanan yoktu ki düzelir düzelmir. Bak belki de bir aydan çoktu bak bir yerde bak bu durbalar buradadır. Motor belki de bir 4 dəfə çinə düşübdü quyuya. Biləcəri qəsəbəsi 6-cı polis bölməsinin yaxınlığından gələn görüntüləri sizə təqdim edirik. Vətəndaş Şadlıq Sarayının yol hərəkəti iştirakçılarına yaratdığı böyük problemi görüntüləyib. O qeyd edir ki, hətta tıxac bəzən Biləcərdə yerləşən dəmir yolu xəstəxanasına qədər uzanır. Həmin restoranı ötüb gedəndən sonra isə yolda tıxac olmur. Bir sözlə, tıxaca səbəb olan restoran sahibi də inanırıq ki, bu məsələni özü öz aralarında həll edəcəklər. Ləcəri qəsəbəsi bu qədər probkanın səbəbi bu Şadlıq evi, şans Şadlıq evin səbəbindən bu qədər burada probka yaranır. Tərəfli gediş gəlişdir. Sağında da maşın saxlayır, dayanır, solunda da maşın saxlayır. Nəticədə bu cür probka əmələ gəlir. Bura Bərdə rayonunun Körpüsündran kəndidir. Bizim işlərimiz bu vəziyyətdədir. Qonşuluqda yolun içində körpə uşaqlar var. Məktəbə gedib gələn az yaşlı körpə uşaqlar var. Dəfələrlə bu işi qırılıb tökülüb yola, qonşunun quzusunu öldürüb, töksücəsini qırıb. Neçə dəfə xahiş eləmişik, yazılı ərzə vermişik, getmişik orada ərzəmizi işıq idarəsində, ərzəmizi istəyiblər, alıblar, 4 nəfər, 5 nəfər gedib, xahiş eləyib, qayıdıb gəlmişik, bizi yola veriblər, çıxıb gəlmişik. Hələ də gəlirlər, yenə də gəlirlər, 3 ildir bu vəziyyətdədir. Bir dəfə külək olsa biz qaranlıqda qalasıyıq, bu cəhənnəm qaranlıqda qalmağımız. Təhlükədir başdan ayağa. Bir təhlükə olsa buna biz cavabdeh deyilik. Yastığın qar idi, yorğanın yarpaq. Qeyrət simvoluydu, başında papaq. Qanınla paçlandı bu ana torpaq. Zəfər tarixində imzan adın var. Elimin qürurusan, ay Xudayar, yandırsan da alovunda, közündə, dağa döndün el obanın gözündə, cənnət nuru təc Allahdır üzündə, essəş də nə qədər fəqan, ahuzar, igidliyin təsəlli, ay Xudayar, sanıram ki, aşikar yox, yuxuydun, varlığınla min yağıdan çox idin. Son nəğməni qu-quşu təş oxudun, vətənə sevgini sən eylədin car, ürəklərə dağ çəşdin, ay Xudayar. Bax belə, xəbərsizin bugünə olan buraxılışı da yekunlaşdı. Salamat qalın, sabahı deyək.